inkişaf etabların ləngiməsi. İndi bu diagnozu qoyublar. Bizden sonraki həkim de söz verir ki, yani bu bərpa olunacaq, ama 9 ildir de yani bu yollardayım. Allah ki, biz yani bütün ne gücüm var, əlləşmişəm. Elim ki, müalicələri geçsə, rəlləş var bu uşaqda. Ancaq rəlləş belə bilir ki, yani müalicələri dayanmadan getməlidir. Yani 10 günlə yox, aynan. Aynan dalbadan müalicəsini eləşirək ki, bu uşaq rəz-rəz qabağa gəlmək. Yani fikrimizdə belə həkimlərin sözündən də qabağa gəlməlidir. Amma o uşaq nevroloji xəstəxanasında yatızdırır, orada müalicə alır. Onlar da yaşına görə keçidlər şey. Özel klinikalar, bərpa mərkəzi, bərpanın özündə də bir dəfə yatır, daha önce yeri növbə tutma, o növbə də çalış tutur və ancaq bunun xəstəlikləri özel klinikalardır. Orada indiyə qədər gedirəm, çünki gözüm yetmir. Yəni biz də baxıb görürük ki, mən bütün insanlara kömək edir də, İlman Əliyevə üst tuturum, bu uşaqlar üçün nə qədər gözüm var indiyə qədər. Özüm müalicəsində kömək eləmişəm, çünki gözüm yoxdur, istəyirəm bizə də bu uşağa kömək eləsinlər. Yardım eləsinə, valla gözüm yetmir, malcəsini çatdıra bilmirəm.